Çin'in Şanghay şəhərində 30 yaşlı bir ata çölə çıxarkən övladını koronavirustan müdafiə etmək üçün qeyri-adi ixtiraya imza atıb. Onun yeni layihəsi hamı tərəfindən bəyənilib. Bu barədə Xəbər Qlobal məlumat yayıb. Bildirilir ki, Bai Ying adlı şəxs uşağı təhlükəsizlik şəraitində saxlayan və daşınabilən kapsul hazırlayıb. Yeni qurğu hava filtri, içəridə karbondioksid sıxlığını və istiliyi göstərən monitor, həmçinin valideynlərin uşağa təmas etmədən toxunmasına imkan verən steril bir əlcə ilə təchiz olunub. Bai Ying yeni ixtirası barədə danışarkən, uşaqların tənəffüs sisteminin zəif olduğundan, maska taxmağın onlarda oksigen çatışmamazlığına səbəb ola biləcəyini deyib. O, kapsulu Death Stranding video oyununa baxaraq hazırladığını vurgulayıb. Bai Ying kapsuldan daha çox istehsal etmək üçün artıq bir firma ilə danışıqlara başladığını əlavə edib.